Nişanlıydı o. Bu dekabr ayında toy olasıydı. Ben ona iki defa, karınca defa danışanda dedim ki Samir, toyu elemedik, müharibede başladı. O özü güle güle dedi ki, ana toy kaçmır, toy hemşe olar. Torpaqlarımızı azad eləyək, sonra da toyumuzu. Öz toyunu edə bilməsə də vətən torpaqlarının azad edilib düşmən üzərində qələbə qazanılmasına nail oldu kapitan Samir Mikayıllı. Vətən müharibəsində döyüşlərə Naxçıvandan xüsusi təyinatlı kəşfiyyat komandiri kimi qatılmışdı. Füzuli, Zəngilan, Qubadlı, Xocavənd, Şuşa istiqamətindəki döyüşlərdə igidliklə vuruşaraq düşmənin əzilməsində xüsusi rəşadət göstərdi. Elə Şuşanın azad edilməsindəki şücayətinə görə noyabrın 8-də növbədənkənar kapitan rütbəsi ilə təltif olundu. Amma növbəti gün, qələbəyə cəmi bir gün qalmış, noyabrın 9-da düşmən mərmisi nəticəsində ağır yaralanan Samir son nəfəsinə dək qəhrəmancasına vuruşaraq şəhidlik zirvəsinə yüksəldi. Samiri itirmək çətin olsa da, valideynləri vətən sağ olsun deyib, Azərbaycanın bütövləşməsi uğrunda canını fəda edən oğulları ilə qürur duyur. Həmişə Xocalıdan suallar verərdi mənə. Hər bir insanın özünün dünyası var və onun da qəlbində nəsə bir kin düşmənə qarşı yaranıb və bunu hərbi məktəbə aparıb çıxarıb. Mən Samirlə və Samir kimi şəhid olmuş, hal-hazırda xəstəxanalarda müalicə almış alan qazilərimizə, döyüşən əskərlərimizə, hamısının qarşısında baş əyirəm, bir Azərbaycan vətəndaşı olaraq. Onlar bizim şərəf və layiqətimizi qorudular, həqiqətən. Azərbaycanın bütövləşməsində başda Ali Başkomandan, ölkə prezidenti Cənab İlham Əliyev olmaqla xalqı sıx birləşməsi və düşmənə qarşı birgə döyüşü hamımızın gözümüz qarşısında oldu. Samir haqqında danışmaq mənim üçün qürur vericidir. Ona görə ki, biz indi şəhid olana qədər Samir bizim idi. Amma indi Samir bütün Azərbaycanındır. Azərbaycanın oğludur. Azərbaycan tanıyır. İllər keçəcək, min illər keçəcək. Vallahi ölmür şəhidlər, bu elə belə söz deyil. Azərbaycanın son 200 il tarixində görə bilmədiyi, heç bir devletçiliyimiz görə bilmədiyi şey indi Ali Başkomandanın rəhbərliyi altında bu ordu gördü. Bu qara ləkəni, bu qara yaranı bizim xalqın üstündən götürüb. İndi hamı xoşbəxt nəfəs alır. Şəhid verəndə torpaq dadlı olur, ləzzətli olur, vətən olur, qan tökülür üstünə. Min illər dediyim kimi keçəcək, Samirlər unudulmayacaq. Uşaqlıqdan hərbi sahəyə xüsusi marağı olan Samir Mikayıllı bu yolda ilk təhsilini Cəmşid Naxçıvanska adına hərbi liseydə alıb. Buranı fərqlənmə ilə bitirərək Heydər Əliyev adına Ali Hərbi Komandirlər Məktəbinə daxil olub. Daha sonra təhsilini Türkiyədə davam etdirən Samir 2015-ci ildə vətənə qayıdaraq Naxçıvan Əlahiddə Ümumqoşun Komandanlığında xüsusi təyinatlı kəşfiyyat komandiri kimi xidmət edib. 2018-ci ildə Naxçıvanda keçirilən günlük əməliyyatında yaxından iştirakına görə baş leytinant hərbi rütbəsi alıb və igidliyə görə medalla təltif olunub. Onun həm də müəllimi olan anası Samirin öz şərəfli məqsədinə çatdığını deyir. Vətənpərvər idi, elin obasını çox istəyirdi, uşaqla uşaq, böyüklə böyük, hamının yerini bilən, çox ağıllı, çox tərbiyəli, çox sözə baxan, müəllimləri, ona dərs deyən müəllimləri də həmişə onunla razılıq eləyirdi, yaxşı oxuyurdu dərslərini. Öz arzusu ilə getdi, vətən də çox sevirdi, vətən yolunda da canın qurban verdi. Allah şəhidlərin hamısına rəhmət eləsin, anaların da hamısına, mənim kimi anaların da hamısına bircə Allah səbir versin. Şuşa şəhərinin işğaldan azad olunması münasibəti ilə ona kapitan rütbəsi 9 ay qabaq verilmişdi. Onun döyüş yoldaşları ilə əlaqə saxlamışam. Qardaşım Samir çox yaxşı döyüşüb, igid və cəsur döyüşçü olub. İnsan böyüyər beşikdə məzərdə yatmaq üçün, qəhrəmanlar can verər yurdu yaşatmaq üçün. Şəhid qardaşımız Samir də sanki xalqımız, millətimiz, dövlətimiz, bayrağımız uğrunda şəhid olmaq üçün dünyaya gəlibmiş. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Vətən torpaqlarını düşməndən azad edib bütün el obanın, Azərbaycanın zirvəyə ucalan qəhrəmanına çevrildi Samir kimi oğullar. Onlar bizi böyük qələbənin şahidi edib şəhidliyə yüksəldilər. Əbədi müqəddəslik, qürur rəmzimiz oldular.